müdafiye etmektir. Söz azadlığını, ilginden, dininden, bu pulsuzluğundan, yapıldığından asıl olmayarak her bir insanı müdafiye etmektir. Azerbaycan'da 30-35 siyasi partiye var ve yüzlerce siyasetçi var. Yeni Azerbaycan Partiyası'ndan tutsak ta Komünist Partiyası'na kimi hamısı da eyni meksedlere kulluk gelediklerini deyinler. Deyinler ki biz de demokratik cemiyet kurulmasına taraftarı, insan hukuklarını müdafiye edirik, mətbuat azadlığını istedik, söz azadlığını istedik. Amerika Birleşmiş Ştatlarının kongresi ki bizi Azadlık Radyosu'nu maliyeleştirir, onların da amalı eyni. Eğer bu amala hizmet etmek, Amerika'nın maralarına hizmet etmektirse, onu ben tek değilim. Onda Azerbaycan'da bütün siyasi partiyalar bu marallara hizmet edilir. Ben Azerbaycan'ı indiye kimi bu muhacirat zamanı yaşadığım ülkeler için görmek istedim. O firavan insanları müstəqil düşünen, öz hüquqlarını müdafiye eden, maddi vəziyyəti yaxşı olan bir ölkə kimi görmək istəyirəm, xoşbaxt görmək istəyirəm. Mən öz missiyamı, öz boynuma düşən o məsuliyyəti ki, hiss edirəm, mən öz boynuma düşən o yükü daşımağa hazırım və daşıyacağım. Ah, gözəl Azərbaycan vətənim, harada qalmışsan? Ay, torpaq çörək yiyən Təbrizli qardaşlarım, ay, keçə papaq, xoylu, meşkinli, səraplı, coruslu və moruslu qardaşlarım, ey Ərdəbilli, qalxanlı bəradərlərim, gəlin, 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 mənə bir yol göstərin. Vallah, ağlım çaşıb, axır dünya və aləm dəyişildi, hər bir şey qayıdıb öz əslini tapdı, hər mətləbə əl vuruldu, gəlin biz də bir dəfə oturaq və keçə papaqlarımızı ortalığa qoyub bir fikirləşək, haradır bizim vətənimiz, gəlin, gəlin ey unudulmuş vətənin cırıq-mırıq qardaşları, gəlin görək beşikdə yad millətlərin südünü əmmiş, vətənimizdən yadırğamış və millətimizin ruhundan xəbərsiz bir para millət başçılarımız sizə nə gün ağlayacaqlar? Niyə sakitsiniz, ey mənim lüt-üryan vətən qardaşlarım? Molla Nəsrəddin jurnalı 27 noyabr 1917-ci il, nömrə 24. Azadlıq Radiosunun Azərbaycan dilində verilişini dinlədiniz. Efirdə yeni görüşlərə dək sağlıqla qalın, əziz dinləyicilər.